Uşaqların Texniki Yaradcılıq Mərkəzi 1974-cü ildən fəaliyyət göstərir. Uşaqların Texniki Yaradcılıq Birliyi. Burada 6 yaşından başlayaraq məktəb şagirdlərinin əl işləri sərgilənir. Baxmayaraq ki, adı Texniki Yaradcılıq Birliyidir. Ancaq burada hər növdə əl işləri var. Qızlar özlərinə uyğun məişət görürsünüz ki, əşyaları kim nə düzəldə bilir? Oğlanlarsa, təbii ki, texnika. Mərkəzdə 9 adda dərnək var. Gəmi, təyyarə, avtomobil, kosmik raket, informatika, bacarıqlı əllər, ibtidai texniki modelləşmə. Gəmilər çox gözəldir. Sanki həqiqidirlər. Oğlanlarımız hər zaman hərbi xidmətə hazırdırlar. Dərnəkdə bu gün də çox sayda uşaq vardı. Hamısı da məşğuldu. Bəzisi həyəcanlı, təlaşlı. Bəzisi isə gördüyü işi tez bitirib, afərin kəlməsini almaq uğrunda çalışırdı. Başları o qədər qarışmışdı ki, heç kameramıza da məhəl qoymadılar. Onlara yaxınlaşdığımda sanki yuxudan ayıldılar və həyəcanla qırıq-qırıq suallarımı cavablandırmağa çalışdılar. Nə axtarırsan? Ağ vərəq. Nə? Ağ vərəq. Nəyəcəksən ağ vərəqi? Bunlar yapışdıram. Səsin gəlmir. Bunlar yapışdıram. Ağ vərəqi ona yapışdıracaqsan, nə düzəldirsən? Bilirsən, nə düzəldəcəksən? Nə? Utanma, de görüm, nə düzəldirsən? Hə, adın nədir? Xədicə. Nə? Xədicə. Xədicə, neçə yaşın var? 8. Məktəbə gedirsən artıq. Üçüncü sinifə? İkinci sinifə. Hə, bəs nə düzəldəcəksən? Yaxşı, Xədicə utanır. Gedək görə, sən mənə yaman baxırsan. Sənin adın nədir? Fatima. Fatima, sənin neçə yaşın var? 8. Sənin də 8. Fatima, nə düzəldirsən? Yolkanın başı üçün ulduz. Yolkanın başı üçün ulduz. Göstər mənə, görüm, yolkan var. Hanı yolkan? Göstər yolkanı mənə. Sən artıq yolkanı düzəltmisən. Göstər, görüm, uşaqlara göstər yolkavı. Göstər, özün göstər. Göstər, göstər. Bəs ulduzu onun harasına taxacaqsan? Burasına, başın. Başı buradı. Eləmi? Yo, başı buradı. Eləmi? Başına ulduz düzəldəcəksən? Hazırdır ulduzun. Hələ düzəldirsən. Hə, düzəld. Uşaqlar, kimin hazır düzəltdiyi nə var? Baxım, nə düzəldirsiniz? Görün, bu oğlan burada nə düzəldir? Adın nədir? Ağa. Ağa, neçə yaşın var ağa? 5. 5, ay yağlım, maşallah. Nə düzəldirsən? Basketbol. Nə? Basketbol. Basketbol? Basketbol meydançası düzəldirsən. Düzəldə bilirsən, bu nədir? Basketbol. Kim düzəldib onu, özün düzəltmirsən? Hə? Çili eləyəcəm, bura qalacaq. Elə görüm. Burasında qalmırdı, hələ. Niyə qalmır bəs? Kiləy burasında qalsın. Hə, sən ona yapışqan vurmalısın, eləmi?
Səsin niyə çıxmır? Uşaqlar utanır, səsi çıxmır. Ona görə müəlliməsinə yaxınlaşım. Salam, buyurun. Salam. Xoş gəlibsiz. Uşaqlar niyə belə utanırlar? Onlara heç olmasa nəsə düzəltmək, öyrətməklə bərabər həm də utancaq olmamağını öyrədin. Ürəkli olsunlar bir. Bəli. Sadəcə olaraq kameranı yəqin ki, ilk dəfədir görürlər. Ona görə biraz çəkinirlər. Amma çox belə zirək uşaqlardır, bacarıqlı uşaqlardır. Yəqin ki, sərgi salonumuzla tanış olubsuz. Orada bütün əl işləri gördüyünüz bu uşaqlara məxsusdur. Uşaqları istedadlarına görə seçirsiniz. İstedadı olmayan uşaqları götürmürsünüz ya istedadı olmayanları da götürüb öyrədirsiniz? Xeyr, əgər uşaqlar həvəslidirlərsə, biz onları elə xüsusi seçmirik. Həvəslidirlərsə, öyrətməyə çalışırıq yəni. Həvəsə bağlı. Və bacarıqları, bəli. Həvəsli uşaqlar böyük məmnuniyyətlə o işlərin öhdəsindən gəlirlər. Sən bunları evə aparacaqsan, niyə? Niyə? İş görəcəm bunları. Evdə tamamlayacaqsan, iş görəcəksən. Hə. Afərin sənə.